بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، بارئ الخلائق اجمعين، بائس الانبياء والمرسلين، خالق السماوات والارزين. ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا ابو القاسم مصطفى محمد، صلى الله عليه وآله وسلم. lh iin tahiin lasumin va lnat llh l dahm main mn l m ydin uran karimda lahmutal pyambrimizin barasinda buyrur lqad kanalku fi rasulilah su hasnhi İslam ümmətinə gözəl nümunə kimi təqdim edir. Və buyurur bu peyğəmbər elə bir şəxsiyyətdir ki, sizin üçün ən gözəl örnək və ən gözəl nümunədən ibarətdir. Həndisə var. Əli Əkbər ağa həm görünüş baxımından peyğəmbərə bənzəyərdi. Həm mənəvi əxlaqi baxımından peyğəmbərə bənziyərdi və həm də nitq, danışıq baxımından peyğəmbərə bənziyib. İnsan görünüş baxımından bir insana oxşamağı yaxşı bir şeydir. Amma bu yaxşı xüsusi bir fəzilət deyil. İnsan son xüsusi bir imtiyaz hesab olunmur. Hər hansı bir yaxşı bir insana hətta bənzəməyin sənin üçün mənəvi bir üstünlük, mənəvi bir fəzilət hesab olunmur. Yaxşı bir şey olsa da belə. Məsələn, Fazil ibn Abbas peyğəmbərin əmisi olub və o da Əli Əkbər ağa kimi peyğəmbərə sima baxımından bənziyərmiş, oxşuyurmuş. Əli Əkbər ağa cismani baxımından peygambərə oxşarlığı olub. Son İmam Hüseynə nə salam buyurur. Biz peyğəmbər sünnü darxanda Əli Əkbərin üzünə baxırdıq, Əli Əkbərə baxırdıq. Amma Əli Əkbər ağanın xüsusiliyi buna görə deyil ki, sima baxımından peyğəmbərə bənzəyir. Onun o xüsusi əzəməti bundan deyil, bundan qaynaqlanmır ki, Onun cismani baxımından peyğəmbərə oxşarlığı var. Əsas olan, mühüm olan əxlaqdır. İnsanın əxlaqının peyğəmbərə oxşamasıdır, peyğəmbərə bənzəməsidir. Əxlaqi baxımından peyğəmbərə oxşamaq artıq üstünlüyüdür. Artıq fəzilətdir. Artıq xüsusi bir imtiyazdır insanın əxlaqının peyğəmbərin əxlaqına bənzəməsi. Peyğəmbərin əxlağına bənzəməyin artıq xüsusi dəyəri var. Dəyərli bir şeydir. Yoxsa elə Nuhun oğlu da <coughs> bir qiyməti olardı, bir dəyəri olardı. Allah Qurani-Kərimdə Nuh barəsində vurur: "İnnə Nuhun oğlu barəsində vurur: "İnnəhu leysə min əhlik." Nuh pusan əhlindən deyil. Sənin oğlun olsa da belə satdırmaq istədiyi nöqtə budur ki, o kim mühümdür? O peyğəmbərin əxlaqına oxşamaqdır. Və bunun da yolu bağlı deyil, qapısı bağlı deyil. Peyğəmbər bir yol qoyub. Ki, əgər bu yolla siz gələ bilsənsiz, bu yolu gedə bilsənsiz, mənə oxşuyarsınız, mənəvi baxımdan mənə oxşuyarsınız. Məsələn Salman əsl nəsəb baxımından da Qövm qəbilə baxımından da peyğəmbərə oxşarlıq yaxınlığı olmayıb. Amma əməl baxımından, əxlaq baxımından, mənəviyyat baxımından peyğəmbərə çox oxşarlığı olub. O oxşarlıq o həddə gəlib çatır ki, peyğəmbər deyil bu məndəndir. Mənə-mənsubdur. Loğman bir qara dərili qulamdı olub. Amma fəzilətli, əxlağı təmiz bir insan olub. Bir quldur. Amma Qurani Kərimin bir surəsinin adı onun adı ilə bağlıdır. Loğman surəsi. Qurani Kərimdə bizim peyğəmbərlərimiz barəsində, peyğəmbərlərimizin adına olan bir surə var və Loğmanın adına olan da bir surə var. Peyğəmbər hədisdə var, bir gün səhabələri ilə yığılmışdılar bir yerə buyurdu ki sizə deyim deyim ki sizlərdən hansınız mənə daha çox oxşuyursuz? mənə bənzəyirsiz? dedilər: "Bəli, ya Rasulullah." O peyğəmbər mənəvi baxımından oxşarlığın yolunu göstərir. Buyurdu hər kimdə beş xüsusiyyət deyəcəyim beş xüsusiyyət olsa, o insan əxlaqi baxımından, mənəvi baxımından mənə bənzəyər, mənə oxşayər. Onun birincisi budur, buyurur: "Əhsan hukmu xulgan." O ki, xoş əxlaqlı insandır. Xoş əxlaqı olan insan xoş onun halına. Çünki o, peyğəmbərə bənzəyir. Peyğəmbərə oxşuyur. Peyğəmbərə oxşamaq namaz qılmaqla, oruç tutmaqla, ziyarətə getməklə olmur. O qədər adamlar var ziyarətə gedirlər, amma peyğəmbərlə yaxından, uzaqdan heç bir oxşarlıqları yoxdur. Əxlaqi baxımından peyğəmbərin əxlaqına, rəftarına oxşuyan insan peyğəmbərə oxşuyur. O cür ki hər kəsindən eyni ola biləsən. Nəinki çöldə bir cür, evdə bir cür. Dostunla bir cür, övladınla bir cür. Ailənlə bir cür, işdə bir başqa cür. Səni tanıyanların arasında bir cür, səni tanımayanların arasında bir başqa cür. Səni görəndə özünü yaxşı apar, səni heç görməyəndə nec necə istəyirsən yaşa, nə istəyirsən elə. Bu cür yox, bu xoş əxlaq deyil, bu əxlaq nişanı deyil. Xoş əxlaq budur ki, hər kəslə gözəl rəftar eləməyi bacarasan. Onun vəzifəsindən asıl olmasın, onun ictimai hörmətindən asıl olmasın, onun pulundan asıl olmasın. Belə olmasın ki, pullu bir insan görəndə mülayim, təvazökar, kasıb bir insan görəndə kobud, acıqlı, yəni danışmaq istəmir, söz demək istəmir. Amma pullu insan görəndə heç soruşma, soruşmursa da danışır. Səndən soruşan olmadı ki? Əs salam verməsə də özü gedir salam verir. Bəs niyə kasıbı görəndə özün gedib salam vermirsən? Niyə kasıbı görəndə yadına düşür ki, salam vermək vacibdir, ki, müstəhəbdir? Bəs niyə varlığını görəndə fərq eləyir? Bu xoş əxlaqdır, bunlar fərq eləməsin. Kimin əxlağı pis olsa, o insanın qəbr əzabı ağır olacaq. Qəbrin ilk gecəsində ki, insanın Ən çətin yaşayışın görəcəyi ən çətin gecələrdəndir. Əxlaqın pis olması insanın qəbr əzabını, qəbrin ilk gecəsini ağırlaşdırır. Allah da xoş əxlaqlı insanı sevir. Yeri istəyiriksə Allahın sevimlisi olaq, görə əxlaqımızı düzəldək. Allahın gözünə girməyin başqa yolu yoxdur. İnsanların gözünə girmək üçün başqa işlər görmək olar riyaçarlıqla insanların gözünə girmək olar. Amma bu böyük bir şey deyil. İnsanların gözünə girmək böyük bir şey deyil. Bunun xüsusi bir fəziləti yoxdur. Bunun üçün xüsusi bir savab verməyəcəklər. Xüsusi əzəmət, üstünlük vermir insana. İnsan gərək cəhd eləsin Allahın gözünə girsin. Allahın xoşuna gəlsin. İnsanların xoşuna gəlmək bir şey deyil. Bu gün səni bəyənirlər. Sabah bir şey olar ki, səndən nifrət eləyənlər. Bu gün sənin sevdiklərini elan eləyirlər. Çox çox da rahat olma. Sabah həmin insanlar gəlib sənə lənət də deyənlər. İnsanlar hər cür eləyə bilər. Sabit qədəm deyil. Davamlı deyil. Amma Allahın gözünə girsən necə? Əsrlər də üstündən keçsə sən unudulmayacaqsan. Şeyx Müfidi kimsə unudur, heç kəs unutmur. Seyid Rəzini kimsə unudur, heç kəs unutmur. Bunlar ki, neçə əsr bundan əvvəl yaşayıblar. Bu gün onların fəzilətindən, üstünlüyündən insanlar danışır ki, belə insanlar yaşayıblar. Qeyri-məsum, sənin kimi, mənim kimi bir insandan söhbət gedir. Allahın gözünə girəndən sonra əsrlər də keçsə səni unutmayacaqlar. Sənin fəzilətindən danışacaqlar. Peyğəmbər insanları nə ilə cazibə eləmişdi? Pulu ilə, peyğəmbərin ki, pulu yox idi qüdrəti ilə peyğəmbər ki, İslamı gətirəndə bir qüdrəti yox idi. zahiri qüdrəti. peyğəmbər insanları əxlaqı ilə cazibə eləmişdi. peyğəmbərin əxlaqını görən insanlar özləri İslamı qəbul edirdilər. özləri ağıllı insan olsa və onun əxlaqını görsə, başa düşəcək ki, bu dini qəbul etmək lazımdır. bu peyğəmbərə itaat etmək lazımdır. Peyğəmbərin vaxtında bir nəfər var idi, bir qəbilənin başçısı idi. Peyğəmbərə çox əziyyət verirdi. Peyğəmbəri incidirdi, təhdid elirdi peyğəmbərə ki, səni öldürəcəm. Peyğəmbəri görəndə peyğəmbəri təhdid eləyirmiş. Ki, mənim əlimə fürsət düşsə, əgər mən səni öldürəcəm. Yamama qəbiləsinin başçısı olub. Müharibələrin birində bu qəbilə başçısını tutdular gətirdilər Mədinə məscidində bir sütuna bağladılar. Əsir kimi tutdular, gətirdilər. Məsciddə bir sütunun birinə bağladılar, əsir kimi saxladılar. Peyğəmbər gəldi. Peyğəmbər gəldi. Ona dedi ki, mən indi səndən nəyiniyim? Sən ki vaxt var idi mənə deyirdin, məni öldürəcəksən, məni bununla təhdid edirdin. İndi səni qul kimi tutublar, gətiriblər. Sütuna bağlayıblar, dayanmısan mənim qabağımda. Mennəni mindisənən. Budu da mən, mən ki, əli bağlı sənin qabağında dayanmışam da. Hər nə istəsən elə. Peyğəmbər dedi ki, bir yolu budur ki, səni öldürüm. Höküm verim, səni öldürsünlər. Deda görə məni öldürsən, çox böyük bir adam öldürmüş olarsan. Çünki mən də qəbilə başçısıyam. Adi bir adam deyiləm ki. Peyğəmbər dedi bir yol da var. <laughs> Xəbər göndərim qəbiləyə və ki, səni azad eləmək üçün pul versinlər. Pul müqabilində səni azad eləyim. Fidiyə versinlər, mən səni azad eləyim. Dedi, "Əgər bunu eləsən, çox böyük miqdarda, məbləğdə əlbəttə pul gəlib çatar. Çünki mən ki, qəbilə başcım, mənə görə az pul verməzlər." <laughs> Peyğəmbər dedi, "Bir yol da var." Dedi, "O nədir?" Dedi mən səni azad eləyim. Yol bir yolda budur. Nə öldürüm, nə də pul müqabilində buraxım səni. Səndən pul da almıram. Səni azad eləyirəm, get. Dedi, əgər bunu eləsən, bu sənin əzəmətinin nişanəsidir, göstəricisidir. Yə bunu eləsən, sən məlumdur əzəmətli insansan. <laughs> Peyğəmbər göstəriş verir ki, bunu azad eləyin. Bunu azad elədilər, bu İslamı qəbul elədi. Müslüman oldu. Bu əxlaqdır onu müsəlman eliyən. Pul deyil, güdrət deyil, təhdid deyil ki, sən öldürərəm İslamı qəbul elə. Mənim əlimdə sən, mənim ixtiyarımdasən. Yox, bunlar yox. Deyim mən səni heç nə, heç nə məcburum. Sadəcə azad edirəm, get. <laughs> Bu əxlaq insanları cazib eləyir. Və çoxları da belə müsəlman olublar. Peyğəmbərin əxlaqını görüblər, o əxlaq onları cazib eləyib səçib İslamı xatırıb. Əxlaqlı olmaq ki, pul lazım deyil. Birinin pulu yoxdur, yaxşılıq eləsin. Öyüb yoxdur. İndi hər adamın pulu olması ki, əxlaq ki pul istəmir. Əxlaqlı olmaq üçün ki, pul lazım deyil. Bir təbəssüm, bir gülərüzlük, bir məhəbbət göstərmək, bir diqqət göstərmək, qayğı göstərmək, bunlar ki pul istəmir. Evə gördəndə bir ailəvə diqqət göstərəsən, qayğı göstərəsən, bir övladınla maraqlanasan, bir məhəbbət görsünlər səndən, bu ki pul istəmir. Amma əxlaqdır bu. Qəzəblənəndə o qəzəbi və Allahı xatir saxlayasan, bu ki pul istəmir. Bir müsibət gələndə səbr eləyəsən, bir imtahan olanda səbr eləyəsən, şikayət eləmiyəsən, bu ki pul istəmir. Deməyəcəksən ki, Allah pulum yox idi, səbr eləyə bilmədim. Pulum olsaydı səbr eləyə səbr eləmək ki, pul istəmir, əxlaqdır. Peyğəmbərə oxşamağın bir yolu budur. Peyğəmbər bunu ikinci yolu budur ki, ənfalkum əhdən. Hər kəs belə olsa mənə oxşuyur. Sizdən mənə ən çox oxşuyan onun ikinci xüsusiyyəti budur ki, əhdinə qarşı vəfalı olsun vəfalı olmaq. Bir söz dedin, ona əməl elə. Əməl eləməyəcəyin sözü danışma. Söz dedin, o sözə qarşı vəfalı ol. Əhd bağladın, əhdəvə qarşı vəfalı ol. Allah hər günkü söz verir ki, iyyake nəbudu ki, Allah sənə ibadat eləyəcəm. İyyake nəstəin, Allah, səndən istəyəcəm. Bu sözə və qarşı vəfalı ol. Əhdəvə qarşı vəfalı ol. sözünün üstündə dur. Durabilsən peyğəmbər oxşayacaqsan. Nəfsin istəkləri qabağa gələndə, nəfs səndən bir şeylər istəyəndə, oca Allaha deyirdin, Allah nəfsimə ibadat eləməyəcəm ha, sənə ibadat eləyəcəm. Bax o nəfsanə şeylər səndən bir şeylər istəyəndə, orada əhdivə qarşı vəfalı ol. Orada göstər. Allah istədiyi kimi yaşa. Orda göstər əhdəvə vəfalı olmağı. Hədisdə var, 3 şey, 3 xüsusiyyət, 3 sifət var ki, münafığın nişanələrindəndir. Allah uzaq eləsin. Münafıq olmaq pis şeydir. Və münafiqliyin gizli nişanələri var. İnsan bəzən bilmir. O işləri görür, amma bilmir ki, o o nişanə, o xüsusiyyət, o sifət Münafiqin xüsusiyyətlərindəndir. Fərqinə varmır. İmam buyurur, birincisi yalan danışmaqdır. Bir adam yalan danışırsa, yalan danışmaq münəfiqin xüsusiyyətlərindən, sifətlərindəndir. Buyurur, ikincisi sözə əməl eləməmək. O adam ki, söz deyir, əməl eləmir, bu münəfiqdə olan xüsusiyyətdir. Hər kimdə də Allah eləməsin, olsa, bilsin ki, təhlükə var. Onda münəfiqin xüsusiyyətindən var. Söz verir, əməl eləmir və üçüncüsu bu əmanətə xəyanət. Bunlar münafığın xüsusiyyətləridir. Peyğəmbəri oxşamaq istəyən insan görə əhdinə vəfalı olsun. Həcəc ibnü Yusif çox zalım adam olub. Qumeylü öldürüb, Kəmbər öldürüb. Bu cür fəzilətli insanlar nə qədər şiyə öldürüb. Və birini icra etdəm elətdirirdi, azam verildi qazan verildi, saxladılar idi amma. Bu dedi mən gedim, söz verəm, sabahlarım gələcəm. Sabah oldu, gördülər, qayıtdı gəldi. Dildilər niyə gəldin? dedi, çünki İslam əhdə vəfa dinidir. Dünən ki sizə söz verdim ki, sabah qayıdıb gələcəm, mən görə əhdimə vəfalı olum, qayıtdım, gəldim. Bunu azad elədilər. Həmin o əməlinə görə. Ki İslamı əməldə göstərdi. Nəinki danışanda Qurandan, hədisdən, insanın insana elə hədislər deyir, adam bəzən özü çaşbaş qalır. Amma əmələ gələndə görürsən, danışdığının heç birini yerinə yetirmir. Söz verir, eləmir. Əhdinə vəfalı deyil. Yalan danışır. Peyğəmbər bunu hər kim əhdinə vəfa eləməsi, onun dini yoxdur. Din əhdəvəfadır, dinidir. Əhdəvəfalı və ola bilmirsənsə, dinin yoxdur ki əgər diri isə iyə kənəbudu ki Allah sənə ibadət eləyəyik. Doğrudan da Allahə ibadət eləyək. Doğrudan da Allahə pərəstiş eləyək. Biz namaz qılmamışıqsa, qılmamışıq ki cəhənnəmə gedək. Biz İslamı İslamə gəlməmişik, Allahə iman gətirməmişik ki cəhənnəmə gedək. Biz gəlmişik cənnətə gedək. Biz bunu qəbul eləmişik cənnətə getmək üçün. Əgər bir din Sənə cənnət aparmayacaqsa məlumdur bunun içi yoxdur, ruhu yoxdur, əməl yoxdur burda. Əgər sən hər gün Allah'a deyirsənsə ki, Allah mən sənə ibadat eləyəcəm, ibadat elə. Əgər hər gün Allah'a deyirsən ki, ihdinə sıratal mustaqim, Allah məni doğru yola yönəlt. Doğru yola tərəf ged, şeytanın yolunda nə işim var? Şeytanın yolunda ola-ola Allah'a niyə deyirsən məni doğru yola yönəlt? Or orda nə işim var? bu ikincisi. 3-cü xüsusiyyət də peyğəmbər buyurur: "əmanətdar olmaq". Əmanətdar olmaq peyğəmbərə oxşamaqdır. Bir adam əmanətdar ola bilsən, çünki bu çətin şeydir ha. Çünki əmanət ancaq budur ki, biri gətirsin sənə pul versin, sən də götürsün, saxla, istəyəndə qaytararsan. Tək bu deyil axı. Çox əmanətlər var. Hədislər hədislərimizdə var. Namaz Allahın əmanətidir insana. Din Allahın əmanətidir insana. Dini bizə əmanət eliyiblər, şəriəti bizə əmanət eliyiblər. Bu halal haram ki var bizə əmanət olunub. Hz. Əli -əl (s.ə.v.) namazı qılıb qutardı, əlin qaldırdı, dedi: "Allah bu əmanəti məndən qəbul elə." Namaz Allahın emanətidir. Biz namaz qılanda Allahın emanətini Allah'a qaytarırıq. Bax gör Allah istəyən kimi qaytarırsan onu. Məscid Allahın emanətidir. Unutmayasan görəyin. İmam zaman ağa Allahın emanətidir. Bax gör Allahın emanəti ilə necə rəftar edirsən. Allahın emanətinin itaatindəsən yoxsa yox. Məscid Allahın əmanətidir. Bax gör Allahın əmanətini xidmətindəsən yoxsa yox. Onun qulluğundasan yoxsa yox. Bax gör Allahın əmanətinə fayda verirsən, xeyir verirsən yoxsa ziyan verirsən? Bunlar Allahın əmanətləridir. Onlar ki qanlarının bahasına dini qoruyublar. Onların qanları Allahın əmanətidir. O qanlar ki torpağa tökülüb Kərbəlada O qanlar hamısı Allahın əmanətləridir. O qan bizə əmanətdir. O qan tökülüb ki din yaşasın, şəriət yaşasın, peyğəmbərin adı çəkilsin, Həzrət Əliyinin vilayəti yayılsın. O qan ondan ötürü tökülüb. O qanlar ki dindən ötürü tökülüb, o qanlar Allahın əmanətidir. O qanlar ki, o canlar verilib, o qanlar tökülüb ki, vətən qalsın, torpaq qalsın, vətəndən ötürür, torpaqdan ötürür ki, qanlar tökülüb, o qanlar Allahın əmanətləridir. Bu qədər əsgərlərimizin qanı töküldü torpağa. Bu qədər zabitlərimizin qanı töküldü torpağa. Uzur general Polad Həşimov kimi insanın qanı töküldü torpağa. Bundan ötürü ki torpaq qalsın, vətən qalsın. Vətəndən ötürü, torpaqdan ötürü töküldü. Onun qanı, o generalın qanı bizə əmanətdir. O əsgərlərin, o zabitlərin qanı bizə əmanətdir. Biz ocaq yaşamayaq ki, onların qanlarına xəyanət eləmiş olaq. Bu torpaqda gərək bundan sonra elə yaşayaq ki, onların qanına, əmanətinə sahib çıxaq. Gedənlər xoş hallarına getdilər şəhid oldular. İmam Hüseyn ağaya oxşadılar, getdilər xoş hallarına. Qalanların məsuliyyəti ağırlıqdı. Qalanlar ağır yük daşıyırlar. O qalanlar bilsinlər ki, onların qanları bizə əmanət oldu. O əmanətə xəyanət eləməyək, elə iş görməyək, bu torpaqda elə yaşamayaq ki, onların qanlarının təsirini itirəyək, belə yaşamayaq. Onların qanları bizə əmanət oldu, getdilər. Biz cəmiyyətdə alim varsa, alim Allahın əmanətidir. Quran Allahın əmanətidir. Quran üstünü bağlayıb hündür bir yerə qoymaq üçün deyil, küstün toz bassın. Ancaq yas düşəndən düşənə yazıza düşsün ki, bu Quranı da oxumaq lazımdır. Bu əmanətə xəyanətdir. Quran əmanətdir. Hər gün onun ayələrini həyatımızda, yaşayışımızda tətbiq etməliyik. Xeyber döyüşündə mühasirəy almışdılar artıq yahudiləri. Gördülər onların içindən bir dənə çoban nə qədə də malqara ilə gəlir peyğəmbərin qoşununa tərəf gəldi. Peyğəmbərin yanına nə qədər də heyvan var idi, yanında sürüsü var idi. Sahabələr də ki, acı idilər, sevinirdilər ki, elə bu İslamı qəbulən əsə bu heyvanlardan da kəsib yeyərlər ətindən. Acı idilər. Dedi ki, ya Rasulullah, mən gəlmişəm müsəlman olum. Peyğəmbər başa saldı, müsəlman oldu. Peyğəmbər ondan sonra dedi, bu qoyunlar kəs sürüyü ilə gətirməsən, bu kimindir? Çox həssas məsələdir ya. Dedi ki, Yahudilərindir. Mən onların çobanı idim, onların qoyun sürüsüdür bu. Onların çoban çobanlıq etmişəm. Peyğəmbər dedi, get, qayıt. Onların əmanətlərini qaytar onların özlərinə ondan sonra gəlirsən. Bu halda yox. Onlar onu sənə əmanət eləmişdilər. O əmanətlərini qaytar, ondan sonra gəl. Mən səni qəbul edəcəyəm. Bu da 3. 4-cüsü də buyurur ata-anaya ehtiram eləmək, hörmət eləmək. Hər kim atasının hörmətini saxlayırsa, anasının hörmətini saxlayırsa, peyğəmbərə oxşuyur heyar cəmiyyətdə belə insanlar tapsaz bilin olar peyğəmbərə oxşuyurlar. Zahiri hörmətlə də kifayətlənmək olmaz. Gərə eləniyəsən -el atanın qəlbi səndən razı olsun. Gərə eləniyəsən -el ananın qəlbi səndən razı olsun. Ola bilər o anadır, o atadır. Sən bir iş görəcəksən, səni əzməmək üçün, səni sındırmamaq üçün, sənin xətrivə dəyməmək üçün sənə müxalif olmayacaq sənə etiraz eləməyəcək deyəcək bu o da istəyirsən ged elə atadır anadır o deyəcək amma qəlbində narazıdır bu işivə bu buna diqqət eləməy lazımdır ya. demək ki valideyn də dedi ki get Allah xeyrini versin mən də getdim bax gör valideynin qəlbi də o sözü deyir yoxsa yox məcə qəlbində səndən narazıdır özladırsan sənə çox üstüvə gedə bilmirsən, çox sıxa bilmir. Ona görə bəcədir. Bəlkə qəlbi narazıdır səndən. Qalblərini özündən razı eləyə bilsən, bu valideynə ehtiramdır. Bu bu xüsusiyyət, bu əməl insanı peyğəmbərə oxşadır. Peyğəmbərə oxşamağın yollarıdır. Bunları əməl edə bilsə insan ilə hər zamanda yaşasa peyğəmbərə bənzəyirsənsə, peyğəmbərə oxşuyarsan və əxlaqi baxımından peyğəmbərə oxşamaq üstünlüyüdür ki, Əli Əkbər ağanı da o əzəməti aparıb çatdıran zahiri baxımından peyğəmbərə oxşarlığı deyil, onun əxlaqi baxımından, mənəvi baxımından peyğəmbərə oxşamağıdır ki, biz də gələ həyatımızda, yaşayışımızda bunu özümüz üçün nümunə götürək, bunu özümüz üçün hədəf götürək ki, Elə məniyə, elə yaşayaq ki, peyğəmbərə oxşasın bizim əməllərimiz, əxlaqımız, mənəviyyatımız peyğəmbərə bənzəsin ki, Allah bizi peyğəmbərə oxşamaqda müvəffəq eləsin inşallah. İlahi Pərverdigar, sənə and veririk izzətinə və xatir, əzəmətinə və xatir. Sənə and veririk peyğəmbərin əxlaqına, xatir, İmam Zaman ağamızın zohurunun təcili ilə. İlahi Pərverdigar, iltimas dua istəyənlərin haqqetlərini rəva elə İlahi xəstələrimizə şəfa, çəramət elə. İlahi yadımızdan çıxan dualar bizim baramızda qəbul elə. İlahi haqqı batıldan ayırmağa bizlərə furqan əta elə. İlahi bizləri ilm və əməl ehlindən qərar ver. İlahi Pərverdigarə günahlarımızın üstündən qələmi əffi çək. İlahi əxlaqımızı islah eləməkdə bizlərə taufiq və niyyət elə. İlahi Pərverdigarə dünya və axirət bizləri Quran və Əhləbeytdən ayırı salma. İlahi dünyada Əhləbeytin paq hərəmlərinin ziyarətini bizlərə qismət elə. İlahi qiyamət günündə bizləri onların şəfaətini bizlərə nəsib elə. İlahi bizi Hz. Əlinin vilayətində sabit qadam elə. İlahi dinə və xidmət eləməyə də bizlərə təvfiq və niyyət elə. İlahi dinə və xidmət edənləri müvəffəq elə. İslamın bayrağını uca qərar ver. İslamın düşmənlərini zəlil elə. İlahi Pərverdigar vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. İlahi əskərlərimizi, zabitlərimizi, onlar ki öncəp hədə vuruşurlar, onları yerin göyün bəlasından hifz elə. İlahi şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. Yaralı olan əskər və zabitlərimizə Əhlibeytin hörmətini şəfa, kəramət elə. İlahi Pərverdigar, vətənimizin düşmənlərini zəlin elə. İlah-ı Pərverdigara sıxıntıda olan möminlərimizin işlərinə, İmam Musa əkizəm hörmətinə fərəc inayət elə. Özlərinə və ailələrinə səbr əta elə. İlah-ı Pərverdigara ölən günümüzə qədər bizlərə minnətsiz ruzi nəsib elə. İlah-ı övlad həsrətində olanlar var, onlara əməli salih övladlar nəsib elə. İlah-ı borcu olanların borcunu qaytarmaqda onlara yardımcı ol. İlahi, evi olmayanlarımıza ev nəsib elə, işi olmayanlara iş nəsib elə. İlahi, Pərverdigara İmam Zaman ağamızın zuhurunu təcil elə. İlahi, İmam Zaman ağanın zuhurunu bizim zamanımızda qərar ver və bizləri İmam Zaman ağanın zuhurunun təcil olması üçün iş görən, əməl edən bəndələrdən qərar ver. İmam Zaman ağamızın zuhurunun təcilinə. Assalamu alaykum və, və rahmetullah.